Hər birinizi salamlayıram yenidən. Əziz izləyicilər, bu gündə növbəti 5 sualın izahını paylaşmış olacağam. Xüsusilə birinci qruplar daha diqqətli olsunlar. Birinci sualdan başlayaq. X elementinin qrup nömrəsini müəyyən edin. Biz e, bunu müəyyən etmək üçün sonuncu yarım səviyyədə olan elektronların sayını bilməliyik. Baxın, bu birinci yarım səviyyədir. Yəni 1s 2 bu 2 elektronun sayını müəyyən etdi. Bu artıq isə ikinci yarımsəviyyəm olacaq. Yəni 2s-də 2 elektron və 2p orbitalında da 2 tək elektron. Mənim sonuncu yarımsəviyyəm nə oldu? Baxın bu. Yəni ikinci yarımsəviyyə və ikinci yarımsəviyyədə, yəni sonuncu yarımsəviyyədə elektronlarımın sayı, buna biz valens elektron deyəcək, nəyi müəyyən edəcək? Qrup nömrəsini 2. +2 4-cü qrupun əsas yarımqrup elementi. Əsas yarımqrup olduğunu artıq bildik. S elementləri, P elementləri əsas yarımqrup elementləridir. Yəni A elementləri hesab olunacaq. Reaksiyalar nəticəsində əldə edilən kükür tərkibli birləşmələrdə kükürdün oksidləşmə dərəcələri arasındakı uyğunluğu müəyyən eləyin. Birincidə baxıram. Cu CuSO4 qatı. Burdan alınır Cu CuSO4 e, üstə gəlir. SO2 + H2O ikinci reaksiyadan alınır. Dəmir + H2SO4 duru. Dəmir duru sulfat turşusuna nə idi? Dəmir SO4, yəni 2 valentli izləmlə gətirirdi. + hidrogen qazı ayrıldı burdan. Cu + S, CuS, kopru oksid + SO2, CuSO3. Deməli kükür tərkibli birləşmələr dediyinə görə burada baxın, CuSO4-də kükür +6, SO2-də +4. Deməli A uyğun gəldi, müsbət 6, müsbət 4-ə. Yəni A uyğun gəldi 2-yə. 2-ciyə baxıram. Dəmir SO4-də burada oksidləşmə dərəcəsi nəcisdir? Müsbət 6. Deməli 2 uyğundur. B uyğundur 5-ə hə. 3-cüyə baxıram. Cuprum, Cuprum müsbət 2, şükürd olduğu nə? Mənfi 2. C uyğun oldu 1-ə. Və nəhayət D-yə baxırıq. Cuprum SO3, Cuprum müsbət 2. Oksigenlə V2-də x-i qoyduq. Artıq siz, yəni e, oksidləşmə dərəcələrini təyin edə bilirsiz. Cəbri cəmi 0-a bərabər eləyə, eləyəcəksiz. x - 4 = 0, x = +4. Burda oldu kükürdün oksidləşmə dərəcəsi +4. Bu da oldu 3. Deməli D də aid oldu 3-ə. Növbəti 3-cü suala nəzər salaq. Deyir çöküntü əmələ gəlməsi ilə baş verən reaksiyaların uyğunluğunu müəyyən edin. A 1-ci kalium sulfatdır. K2SO4. Plus. Mən artıq sulfat turşusunun duzlarını bilirəm. Hansı duzlardakı onlar çöküntü əmələ gətirirlər. Baxın, kalsium asetata baxın. Yekundu alındı nə? Kalsium SO4 nə çöküntü. Baxın, K2SO4 + kalsium asetat, yəni Ca(CH2COO)2 dəfə kalsium. Burdan alındı nə? Kalsium gəldi, SO4-ü götürdü. Kaliumda o asetatə birləşmiş olacaq CH3COONa Kalsium esosdur. Burada nə oldu? Çöküntü. Deməli A aid oldu 5-ə. İkinciyə baxıram. Baryum xlorid plus. Baryum florid burada sulfat turşusu ilə reaksiya daxil olaraq əmələ gətirəcək baryum SO4 çöküntüsünü plus HCl. Siz bir də dənə ümumi kimyanı götürək. Yeganə əzbərləyəcəyiniz şey burda duzların, yəni çöküntü olan duzları əzbərləməkdir. Onu əzbərləyə bilərsiz, yəni sadəcə praktika lazımdır onun çünki reaksiyaları ə, aparıb orada çöküntünü görəsiz. Ə, barium SO4 çöküntüsüdür. Burda barium SO4-ü götürdük, hidrogenlə florla birləşmiş oldu. Müsbət hər zaman mənfi ilə birləşər. HCl əldə edildi. Bu reaksiyanın getməsinin digər səbəbi, əgər çökmə alınmazsa, ə, yenə də gedəcəkdir bu reaksiya, çünki sulfat turşu xlorid turşusu duzunun tərkibindən sıxışdırıb çıxarda bilər. B-ə aid oldu 3-ə. Maqneziyum yodid birləşməsinə baxırıq. Plus. Burada maqneziyum yodid litium hidroksidlə reaksiya daxil olaraq, litium OH-la reaksiya girərək Maqneziyum hidroksid çökmüntüsə əvələ gətirdi plus litium yodid azolan birləşməsini. Yəni maqneziyum 2 müsbətdir, OH burada mənfidir. OH-u götürür litiumda yodu götürür. Deməli burada C-a aid oldu nəyə? 2-yə. Növbəti D-yə baxırıq. NH4NO3 üstə gələk hansı birləşməni bizə əlavə etməliyik ki, burada çökmüntü alınsın? Ha, hə, burada deyəcəksiniz ki, müəllif nitrat turşusu bütün duzlarla reaksiyalı olur, həll olur, düzdür, amma burada bir litium hidroksid birləşməsi var ki, reaksiyasından NH4OH + litium nitrat burada NH4OH birləşməsinin çöküntüsünü görmək mümkündür. Növbəti 4-cü suala baxaq, uyğunluğunu müəyyən edin deyir burada. Burda metalların valensiyinə diqqət etmiş olacağıq. A-ya baxırıq, xrom OH3, yəni bu 3 valentlidir xrom burda. Çarpazlama üsulunu artıq siz bilirsiz. OH3 3 xroma gedir. Burda əgər ayağında indeksində bir rəqəm olarsa, o da OH-un üzərinə yazılacaqdır. Xrom OH3 uyğundur nəyə? A1 uyğundur. Çünki metal 2 O3, burda metal 3 valentlidir. Oksigen 2, yəni 2 valentlidir. A uyğundur 1-ə. B-yə baxırıq. MnO2. Burdan görürəm ki, MnO-nun OH indeksində 2 olduğu üçün neçə valentlidir? 2. Burdan axtarım 2 valentli hansı olacaq? İkinci. Yəni B uyğundur ikinciyə. Çünki metal oksid oksigendə ikivalentli, bu da 2 ixtisar olunur deyə yazılmır. Sadəcə MO yazılır. Üçüncüyə baxırıq. H2CrO4. Burda Cr H2CrO4. Burda Cr, baxın, +1 -2x. 2x -8 = 0. X - 6x = 0 + 6-ya. Deməli, burada xrom neçə valentlidir? 6 valentli xarakter göstərəcək və 6 valentli ee MO3-ə uyğun gələcək bu. Yəni C uyğundur neçəyə? 4-ə. E, çünki metal O3-nə 2 buldu müsbət 6. Yəni 6 valentli də götürə bilərik. Kuprum OH, burada kuprum 1 bir valentlidir. Bir uyğun olarak 3'ü götüreceğim. M2O, bakın. M2O, yani e, bu 1'dir, bu 2 valentlidir. Çarpazlama üsulu yine deyirəm, dikkatli olun. Bu üsulu artık bilirsiniz. izahını paylaşmışım YouTube kanalında. Lap önceki videolarda var. Oksigen indeksindeki bir metal üzerine yazılır. Metal indeksindeki iki de oksigen üzerine yazıldı. E, kuprum OH. Yani bu da uygun geldi. 3'e. D uyğunudur 3-ə. E-yə baxaq. E də 3-ə uyğun olmuş olacaq, çünki litium hidroksiddə litium 1 valentlidir. E 3-ə uyğun gəldi ki, metal oksidi burada 1 valentlidir. Və nəhayət sonuncu suala nəzər salırıq. Fosfor peş oksidi üçün doğru olan ifadələri seçin. Artıq miqdar su ilə reaksiyasından ortofosfat turşu alınır, amma temperaturda, bəli, təbii ki, ə bu doğrudur. H2O5-in artıq miqdar su ilə reaksiyasından, çünki 1 molundan tam fərqli turşu 2 molundan, yəni 1 molla metofosfat, 2 molla pirofosfat, 3 molundan isə ortofosfat turşusu əldə olunur. H3PO4. Burada temperatur mütləq şəkildə qeyd olunmalıdır. 1 doğrudur, 2 amfoter xassə göstərir, yanlışdır. Turşu oksiddir. Turşu oksidi xassəsi göstərəcək. Yəni ortofosfat turşusunun oksididir. Kaliyum hidroksidin suda məhlu ilə üç növ duz əldə edilə bilər. Baxırıq. Bəli, doğrudur. Kali hidroksid P2O5 ilə kalip 3PO4, kaliyum H2PO4, əgər turşu artıq miqdar götürülərsə, əgər əsas artıq miqdar götürülərsə, kalim 2HPO4 əldə edilə bilər. Bu da doğrudur. Oksigena reaksiya daxil olmur. Doğrudur, oksigena reaksiya daxil olmur. Bəli, tam doymuş haldadır. Birləşmədə fosforun oksidləşmə dərəcəsi müsbət 3'dür. Biz artıq oksidləşmə dərəcələrini təyin edə bilərik. Üzərinə x yazırıq. Hansı elementin oksidləşmə dərəcəsini tapmaq istəyiriksə üzərinə x yazdıq. Burdan 2x - 10 = 0, 2x = 10, x = 5 müsbət 5. Deməli burada 5-ci yanlışdır. Müsbət 5 olmalı idi. Doğru cavabımız 1, 3 və 4. Bu qədər, növbəti suallarda görüşərik.